belə də məhv eləyəcəksən bu şirkəti. Günah sənin hər şeyin olacaq. Başa düşdüm ki, səndən düşüb. Atam sağ olsaydı, heç kim məndən belə davranmaz. Bir oğlan sevir, amma oğlan bunu anladıb qaçır. Günahı mən zəhərləmişəm. Sən belə eləyəndən sonra sənin arvadından nə gözləməliyəm? O gecə serialı bu axşam saat 19:15-də.